Sabahınız xeyir qardaş. Sabahın xeyir qardaş. Bu günlərim 8 maydır inşallah. Bax bu gördüyün damazlıq şeylər satılır. Deməli əm oğlu 500 baş heyvandır, 500 baş. Allah xeyrini versin qardaş. Girmirəm. Bax maşallah olsun. Bax görürsən şeylərdə. Hər biri gül çiçək. Allah özü bunu hər kim alsa ona xeyir versin əm oğlu. Nə qədər heyvandır qardaş? Bax deyə yönəyində çək belə görsünlər. Nə qədər heyvandır? 500 dənə, 500 dənə şey. Allah yerini versin. Bax, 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 gör nə gözəl heyvanlar. Qardaş, balalılar da var, eləmi? Qardaş, bir 40-a yaxında balalıdır elə. Onlar da satılır? Bəli, hamısı satılır. Bax, bax, bunları görsən hələ, toğulunları da qırmışam, bax. Hə, onlar toğuldu, bəli, bəli. Toğulunları da qırmışam. Damazlıqdır onlarda. Deyə, bax, bax, boş gələ şeyəmə bax, çəyərim etmək. Yəni, bunlar bilən-bilirdən nə sortudur, bunlar hamısı sort heyvandır. Bunların hamısı, Allah qoysa, hamısı da yelindidir. Biri elə indi kiz doğub, biri də orada yolluyur. Hə, bax, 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 qardaş, bax, bax, bu şeylər... Kişilərin heyvanı var, kişinin heyvanı bax budur. Hə, qardaş, yəni hər kim almaq istəsə... Bəli, bəli. Əsas kişini görsə, deyə bu erkəyə görsünlər heyvanı kimlə alırlar. Rəs, nə qədər obşi heyvanlı bu heyvan? 500 dənə heyvandır. Hər kim almaq istəsə, qardaş, gəlsin alsın. Hissizsə də satıram, kom da satıram. İndi demirəm də, gəlib burada mənim 10 dənə heyvanımı seçək. Yox, belə kom almaq istəsə də razılaşaram. 50-sin 100-ün alanlar da münasib qiymətlə. Yəni 30 dənə, 50 dənə olar da, 100 dənə, 80 dənə. 5 dənə də olar. Gəlsin danışaq satırım, özü də bilirsən də tərdi qardaş. Kişi nə heyvanı qardaş, bax belə görkür. Maşını var, nə bilim, malı var, barter eləmək istəyir. Özü də qardaş, hamısı da boğaz heyvanı, ha. Bir maşın istəyirəm özümə. Nə maşını? Digel maşını istəyirəm. Nə? Kişi də Santa Fe-dən zadınlar. Lexus qardaş olsa olar, Prado, Lexus. Oyunu satıb Lexus-u minəcəm, dədə sana partlayacaq. Ağır, eh, Lexus, qar, eh, qaqa. Ağır, ağır. Sildi, bəsli, yorulmuşam. Həyindən belə qaqa, üzə keçmək lazım. Kiyadan xunlar, o satıysan da, yəni onları. Allah xeyir versin. Onları satacam, Lexus yaxşıdır, qaqa. Hə, bir də mal da olsa, pəhəm var, yaxşı geniş. Mal olsa... Bartel olur da, qaqa. Hə, mal istəyirəm, dana da olsa, dana ilə də bartel yiyərəm. Hə, başa düşdüm. Hər kim almaq istəsə, kim almaq istəsə, Allah ona bu qoyundan 1000 qat xeyir versin, tükür sana. Aparsın, saxlasın. Hmm. Heyvan yaxşı heyvandır. Bax, heyvan da görsən, nə tər yer, bax. Göz qabağındadır. Deyir, bax, qardaş, yetilərə bax. Ah, yetilər, baba, baba, büyünə səhərədir. Bu nə kişi söz lanır, mən demirəm, bunun hamısı qızı yerdir. Qoy, göstərə, qardaşlar da baxsın, da. Hə, qardaşlar görür də bunlar özləri nədir. Buna, qardaş görmür ki, bunun ətəyə 80 kilo odur elə. Allah xeyrini versin, qardaş. Hamısı sort heyvandır. Kim almaq istəsə, Allah özü ona tükür, sana xeyrin versin. Yey, bax, qardaş, bu da yozluyur. Baba, bir də Allahı yozluyur, bax. Yəni, yalandan demir, yey, birdən qardaşlar səhv başa düşər. Baba, baba, baba. Allah bir də yozluyur. Yox, yox, bu indi yozluyur, qardaş. Bu dəvət nə qod olsun? Hə, bax, bir də vallahi yozluyur. Yarın yerə qoyan etsin. Vallaha canım qurban, bax, qardaş, bax, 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 çıxardır. Allah xeyrini versin. Biraz şey olsa çəkilsin görsün. Bunlar da toxumluqdur da qardaş. Hə, deməli 25 dənə bax belə toxumluq erkəyim var. Hə, görürsünüz. Görsən də hamısı bax bunu, bax bunu bilən bilir. Bax görsən bu kobra başdı, bax kobra. Hmm. Çal quyruqdur. Başa düşdüm. Fort heyvandır yəni. Hə, Allah özü hər kim alsa ona xeyir versin. Bax bu heyvanımı da qardaş, mənim saxlayan bax bu kişidir. Gəl bax bundan nə lazımdır soruş. Mamet qardaş, sən özün xeyir dua versən Allah. Hmm. Bunu hər kim alsa ona xeyir dua versin. Tamam, alana xeyir versin, satana da qoyun, sıfır qoyunu, yanında yerə qoyan ekizdir. Allah kömək edir. Ayın Allaha and olsun, bir eşya doğu vatamınca ekiz doğur. Hə, gördük, gələndə gördük, çal kərə qoyun. Doğan qardaş, ekiz doğur. İndi inşallah o qoyun, bax, gözləyir, o da ekiz doğacaq. Əşi, birin doğsun, qəşək doğsun, eh. Baba, quzular da qardaş, bax, belədir, baba, təzə quzulardır. Bak bir ay, heç bir ay 20 günlə əmirlərdir. Allah özü hər kimi alsana xeyir. Ya, kişinin heyvanına söz yoxdur. Bu heyvan qardaş, keçən il dağda olub. Olub, olub. Harada olub qardaş dağda? Keçən də olub, zincirlidə. Daş kəsən zincirlisində. Yox, qardaşlar bilsin, elə adam var, dağa çıxır. Dağa çıxırsa, qardaş, daş gəzən zincirisində olub, apara bilər polunu, daha rahat olmasın. Heyvan ucu görürüm, yavaş-yavaş qırxırsan ucu. Bən haradasa bir toğulları qırmışam, bir 15-20 dənə. Yavaş-yavaş inşallah qırxıram. Allah qardaş, heyvanına xeyir versin. Sağ ol. Allah hər kim istəsə ona xeyir versin, like eləsinlər, abunə olsunlar, satılsın heyvanlar.
Çox sağ olun, var olun qardaş, təşəkkür.